Salam. Dəyərli həmvətənlər, aziz Jonas TV tamaşaçıları, hər vaxtınız xeyir olsun. Biz yenə də hə, bu növbəti verilişdə qısa bəzi biliklər sizə təqdim edəcəyik bu axşam üçün. Ona görə ki, haralarda yəqin ki, Jonas TV vasitəsilə siz 1-ci Avropa oyunu ki, Bakı şəhərində cəryyan etməkdədir Azərbaycanda. Onun davamını yenə sizə canlı olaraq təqdim edəcək. Mən istərdim ki, bu arada bir neçə mövzulara toxunaq. O cümlədən, hə, bilirsiniz ki, təxminən 1 il bundan öncə Maraqada həbs olunan bir neçə soydaşlarımız ki, o cümlədən Davud Əlizadə ki, 1 il həbsdən sonra, yəni Təbriz zindanından azadlığa buraxıldı. Biz bu vasitə ilə həm Davud bəyə, həm ailəsinə, həm bütün millət vətəndaşlarımıza göz aydınlığı veririk iş sağ salamat, yəni bu 1 il müddətini başa vurdu. Əlbəttə bu bu məsələ ilə belə üzərindən keçiriləsi məsələlər deyil. Təbii ki, İran dövlət səviyyəsində, yəni bugünkü rejim hansı zamanda, hansı ildə olur olsun fərqi yoxdur. Bu törətdikləri cinayətlər üçün cavabdeh oldular. Ona görə ki, məsələn Davud Əliyevzadənin günahı bundan ibarət idi ki, Ermənlərin İranla, yəni Ermənistan arasında olan münasibətlərlə bağlı və bəzi erməli məmurlarının Azərbaycan səfəri ilə bağlı olan yəni, söhbət günü Azərbaycandan gedir. Və İranın erməni siyasətini dəstəklədiyi üçün, yəni bunlar bir neçə milli fəallarla mitinqlər keçirmişdilər və ona görə də ə, Davud Əlizadə dövlət tərəfindən, yəni olmayan heç bir hüququ olmayan hüquq mühafizə orqanları tərəfindən dadıqahı olundu və nəticədə 1 il müddətinə, yəni zindan qərar verdi ki, o da ə, artıq azadlıqdadır və biz bir daha təbrik edirik ki, ailəsinə, öz ailəsinə qayıtdı, döndü və bu üz hər halda uğurdur. Başqa Urm şəhərində bir neçə gün bundan öncə həbsolunan soydaşlarımız, bəlkə də 2 həftədir. O cümlədən Gulanmuquluzadə, Sina Həsəni və Ata bəlkə həbs olunmuşdular. Başbuş tərəfindən, yəni 6-cı şövbə şövbəyə məxsus olan indi biz bunların bütün tam detallarını gələcəkdə sizə danışacağıq. Çünki hal-hazırda bu bu həbsdən sonra bunlarla bağlı olan bir sıra o detalları əldə etmək lazım və ətraflı sizə məlumatları çatdırmaq lazım olacaq. Mən qısa da olmuş olsa, yəni çat bildirim ki, burada, yəni bilirsiniz ki, Sina Həsəni bir kafedə həbs olunmuşdu. Qulam Qulizadənin evinə tökülmüşdü. İttifat məmurlar evindən həbs eləmişdilər. Ətabay həmçinin ə ona görə də bunların haqqında hələlik qəti bir qərar verilməyib. Sadəcə əldə etdiyimiz məlumatlara əsasən bunlar etiraz ediblər ki, evlərindən kitabları, kompüterləri, əşyaları ki, aparılıb və ona görə də müraciət ediliblər ki, dadgaha və dadgah bildirib ki, Yəni 6-cı şöbəsindən bildiriblər ki, Urmiy Urm şəhərində yerləşən ki, gedin Brujerdi Şəhid Brujerdi qərargahına, ki, İttifaqın qərargahıdır vəsailəzə onlardan alın və bunlar ora müraciət edə bilər. Müraciətdə haman qərargahdan bildiriblər ki, hələlik hər hansı bir kompüter, kitab, telefon nə olursa olsun, yəni sizə qaytarılmayacaq. Yenidən bunlar, yəni ə bu baz baz bursa müraciət edəndə o da bildirib ki, hələlik yəni mən qərarı vermişəm, yəni mənnilik deyil. Onlar da artıq olarlıqdır, verəllər, verməzlər, amma mən bu hökmü qərar vermişəm ki, onlar sizin vəsaitləri qaytarılmalıdırlar. Hələlik yəni bunların tam dəqiq olaraq ittihamları sübuta yetirilməyib və təbii ki, yəni Əgər hər hansı bir saxta bir ittiham vursalar, yenə də bu soydaşlarımız üçün, yəni zindan kəsəcəklər. Və bu hal bunu biz çözəyirik. Yəni nə vaxt bunların qəti haqqında, yəni qərarlar veriləcək ki, azadlığa buraxılsınlar, yəni tamamilə sərbəstdilər. İndi hər halda azaddılar, amma yəni təqib olunmasınlar və yaxud zindan hökmü veriləcək. Və bu hökm nə olacaq, biz bunu gələcəkdə öyrənib sizə deyəcəyəm. Ümid elir ki, yəni hər hansı bir belə bir qondarma və hökmlərin verilməsindən imtina olunsun. Çünki dedik, bunların heç birinin heç bir günahı yoxdur. Sadəcə bunlar həbs olundandan sonra yeganə ittiham ki, bulara vurub biliblər ki, guya bunların şəxsi telefonlarında şəkillər tapıblar, əkslər tapıblar. Və ittihamları budur ki, xariclə əlaqədə. Mən keçən dəfə bu vaxtda danışdım ki, indi xarici ilə əlaqə deyəndə artıq o dövr zamanı deyil ki, məsələn, desən ki, ə, hər hansı bir xarici bir ölkədə yaşayan kimlərlənsə əlaqə ə, saxlamaq namümkün, amma bunlar mümkündür. Bunlar o işi görüb. İndi o qədər internet vasitəsi ilə chatlar var, nə bilim ə, müxtəlif proqramlar var, hətta telefonları falanları qoya bilərsən ara. Yəni ə, audio əlaqələr var vizual əlaqələri var. Yəni bunların hamısı nə qeyr mümkündür. Buna görə də belə bir ittihamlar, bu vasitə ilə belə bir ittihamlar çox saxta və yüngül qəbul olunmayan bir ittihamlardı ki, sadəcə dedik ki, milli fəaliyyətlərə baskı gətirsinlər deyə bunları <coughs> gündəmə gətiriblər. Hər halda ümid edirik tezliklə yəni bu soydaşlarımız da bəraət alsınlar və öz rahat ailələri ilə yaşamlarını, mübarizələrini davam etdirsinlər. Gündəmdə olan, gündəmlə bağlı olan, yani söhbətləri sizə təqdim edirik. Hər halda əgər imkan olsa, bir azdan verilişim Zəhmət bəy də qatılacaq. Amma hələlik mən o qısa bəzi gündəmdə olan və bəlkə bir çoxlarınız üçün maraqdaşıyan, maraqlı olan bilgiler söhbətləri təqdim etmək istərdim ki, Ə bilirsiniz ki, dünya yanı yəni, voleybol yarışında Amerikanın timi İranda idi. Təxminən 2 oyun, 2 gün, yəni istirahətlə 2 oyun dalbadala bular oynadılar və hər iki oyunda da İran 3-0 hesabı ilə Amerikanın voleybol timini məğlub elədi. Əlbəttə, yəni burada Amerikada oynanan oyunda Amerika bulara qalıb gəldi və İranda oynanan oyunda İran Amerika'ya qalib gəldi. 12.000 nəfəri, yəni Azadlıq meydanında olan salonunda, yəni yerləşən 12.000 nəfərlik stadiondakı demək olar ki, tam dolu idi, yəni stadion və bu oyun çox belə həyəcanlı bir oyunlar idi. Əlbəttə mən şəxsən izləyə bilmədim çünki biz Bakı, əsasən Bakıda keçirilən birinci Avropa oyunlarını zaman ola da, yəni bunu izləyəcək. Ki birazdan o medallar haqqında fürsət olsa, yəni sizə o vaxtda da bilgi verəcək. Amma İran Amerika arasında olan voleybol oyununda hə söz vermişdilər, qərar vermişdilər. Xanımlar da orada iştirak eləsinlər. Və əlbəttə bu qərar gəti bir şəkildə Nazirlik İçişsəvər tərəfindən elan olunmuşdu. Yəni Daxili İşlər Nazirliyi tərəfindən bu fərman verilmişdi. Məmləkat hər halda Daxili İşlər Naziri tərəfindən dövlət tərəfindən idarə olunur, amma İranda qeyri-dövləti güclər də var. Yəni o güclər ki yalnız Xaməneydən itaat edirlər <coughs> və nə dövlət tanıyırlar, nə parlament tanıyırlar, nə anayasa bular birillər nədir. Heç bir şeyə, yəni bular qətiyyətlə boynunu əyimlər. Yalnız onların yeganə əmr aldığı yer o da Xaməneydir ki, ona ləbbeyiş deyirlər. O nə desə od və belə sıxır ki, əgər bu gün ruhani dövləti ki, ocaqçı görünür, yəni millət tərəfindən seçilib və bu hakimiyyəti qurub bu Xaməni özü də yəni bu hakimiyyəti təyid etmir. Yəni bunların əməllərini qəbul etmir. Çünki əgər qəbul etsə dövlət əgər fərman imzalayıbsa, fərman veribsə ki artıq xanımlar eləyə bilər, yəni voleybol salon salonlarında iştirak eləsin. <coughs> Amma o icra olunmur. İcra olunmursa, bu həm o deməkdir ki, ruhani dövlətinin elə bir iqtidarda deyil, elə bir gücdə deyil ki, onu nə isə yana yəni, həyata keçirsin və yaxud imzaladığı fərmanları, verdiyi fərmanları həyata keçirsin. <coughs> və eyni zamanda digər tərəfdən həm də o qeyri-qanuni, yəni qanuna uyğun olmayan qüvvələr ki, var, onlar ölkədə, məmləkətdə qanunsuz işlərlə məşğuldular. Yəni sözün əsl mənasında o Hizbullahlar çeylan etmişdilər. Əgər xanımlar stadionma gedirsə, orada qan su yerə axacaq. <coughs> və bunlar dediklərində elədilər. <coughs> yəni ruhani dövlətini əslində qalıb gəldilər. O menadakı ruhani dövlətinin e, dediyim kimi onun vəzirinin verdiyi qərar e, həyata keçirə bilmədilər və onlar Həzibullahlar öz istəklərinə nail oldular. Beləliklə də xanımları stadionun girişinə e, xanımlara qadağa qoydular, gedə bilmədilər. Amma oyun çox maraqlı. Hər halda oyunun nəticəsi və eyni zamanda həm də ordakı oyunçular ə nəticə ona görə təbiə müraqlıdır ki <coughs> dediyim kimi Amerika güclüb əslində bir timdir, voleybolu çox güclüdür və burada İranı da yendi və bir çox rəqiblərini yenib öz qruhunda birinci yerdədir. Özdə çox yüksək ə, yəni xalla fasilə çox. Məsələn, mən keçən dəfələrdə, keçən həftə dəfələ mən baxanda ə, Amerikanın 13-14 yəni imtiyazı var idi İranın 3 Yəni bu qədər fasilə ilə Amerika irəlləyirdi, qabaqda idi. Hər halda oyundur. Yəni dolab olsun ki, bir də timdir. Yəni bir udar, bir uduzar, bu normaldı. Yəni amma mənim diqqətimi çəkən nəyə görə bu söhbəti açdım, bu məsələyə toxundum ona görə ki, İranın voleybol timində oynayanların ə, yəni 100-lə hesablasaq, 100%, ilə, hesab eləsək, 100 ilə və yaxud dərəcə faiz ilə faizlə orada təxminən 1 99-u türkdür, Azərbaycanlıdır. Ə, adlarını mən sayı yazıram. Burada sağ olsun ə, mən Facebook-da soydaşlarımız bu məsələyə diqqət yetiriblər. Düzəltmiş bilmədim də, yəni kim tərəfindən qoyulub, amma ə, həmişə hər zaman düzgün, dəqiq, yəni bilgi verən Facebook, ə Facebook əfəlləridir. O cümlədən Milad İbadi mənu voleybolislər Çin Amerikanın qabağında qələbə qazanıblar. Milad İbadi Urmiyəlidir. Şəhrəm Məhmudü oradakı o digər oyunçu Miyanalıdır. Əbdülrəza Əlizadə Urmiyədəndir. Fərhad Qasımə Ağayimi gömbəd kabus, yəni türkməndir milliyyətcə. Ə, Kurya Fəyazə Sarabludur. Mehdi Mərəndi ki soyadından da bəllidir Mərəddidir, yəni Mərənd şəhərindəndir. Və Səid Məruf ki Timin kapitanıdır və dünyada da çox məşhur bir oyunçudur, Urmiyəlidir. Və biz bunu bir neçə dəfə öz ana dilində, yəni müsahibəsində yaymışıq, təqdim eləmişik. Hələlik burada yəni ə, Təxminən 7 otçu burada sizə təqdim olundu. Yəni bu bular türkdülər, azərbaycanlıdılar ki, hamısı da fix oyunçulardı. Yəni o günlərdə Amerikanın qabağında da ə, oyunu maş etdilər və dediyim kimi 2 gün fasilə ilə hər ki oyunu 3-0 hesabı ilə Amerikanın məğlub etdilər. Amma hər şey İran adındadır. Hər şey İran adına yazılır. Burası ə, yəni narahat edicidir. <coughs> hə buna görə mən bu məsələni gündəmə gətirdim ki, əgər siz təsəvvür eləyin ki, ə, Urmiyədən və yaxud Cənub Azərbaycanın özündən, yəni bunlar yığılıb türkdilər, yəni, yığılıb bir yerdə bir tim təşkil verib oynasalar ə, və onun anlamı mənası bundan ibarətdir ki, yəni bunlar dünyanın bir çox güclü timlərini məğlub edə bilərlər və Azərbaycan adını Azərbaycanı tanıtdırmaq üçün fəaliyyət göstərə bilərlər. Məsələn, bu gün Quzey Azərbaycanda 1-ci Avropa oyunu davam etməkdədir. Ayın 28-inə qədər də davam edəcək. Bütün hər oyunda Azərbaycan, Bakı adları çəkilir və deyilir haqqında bilgiclər verilir. O anlamda görün təbliğatında nə qədər fərqi var? O ona görə də mən bir daha təkrarlayırəm ki, Milad ibadə şəhram Mahmudə Abdurəza Əlizadə, Fərhad Qayimi, Puriya, e, Ziyaei, Mehdi Mərəndi və Səid Məruf. 7 oyunçu, fix oyunçu bu gün, yəni atışdılar. Urmiya, Miyana, Urmiya, Türkmən Sarab, Mərən Urmiya. Yəni bunlar Azərbaycanlıdılar. Bunlar İranın adına oyun nümayiş et, etdirirlər. Budu bizi narahat edən o anlamda, o mənadaşı. Ona görə yox ki, niyə bular orada oynayırlar? Yox. Ona görə ki, İran zərrə qədər, yəni bu məsələlərə toxunmur. Yəni bunları qeyd etmir. Və fərq eləməz. Elə futbol timində istəsələr biz seçmə yaxşı bir tim meydana gətirələr, onun Təbii ki, 20 nəfər olsa, onun 11-15 elə türklərdən ibarət olacaq, Azərbaycanlılardan ibarət olacaq. <coughs> o anlamda, yəni bu belə məsələyə yanaşmaq və bu məsələlərdən yan keçmək, falan, hə, bu bir qədər, yəni ədalətsizlikdir. Başqa o, mətbuatın da diqqətini çəkən bir olay ki, baş verib, Amerika-İran arasında olan voleybol, yəni müsabiqəsində orada İftarə qədər, yəni iftar saatına qədər Amerikanın oyunçuları hər hansı heç birisi, çünki bilirsiniz, voleybol elə bir oyundur ki, yəni tun tədadları da azdır və daima təhərrükləsən, yəni hərəkətdəsən və ona görə də istərsizəməz insan o hərəkət nəticəsində küllü miqdarda bədənindən su gedir, yəni tər tökür və tez-tez bunlar su içmək məcburiyyətində qalırlar. Futbol kimi deyil məsələn, tez-tez su içsinlər, çünki o imkanı yoxdur ə ona görə ki o qaçmaqdır və o qaçanda mədə ağırlıq gətirir, qarın ağrısı verə bilər. Çətin olar. Yəni bir futbolist bəlkə fasilədə bir az, yəni bir az su içə bilər, amma voleybol bir oyundur ki, bunda eləyə bilərlər istədikləri zaman. Çünki hərəkət demək olar ki, durduqları yerdə bir hərəkətdir və yaxud o dairə ki, var o dairə məhdud bir hərəkətdir. O anladığına görə də Amerikanın oyunçularının iftara qədər, yəni su içməmələri orucdur və orada olan insanlara və ümumiyyətlə yəni Ramazan ayına bir hörmət əlaməti olaraq, yəni bunlar da ə, diqqət çəkib və diqqətə layiqdir əslində. Ə, bu da bir kültürdür. Onların bəyənmədiyi, yəni İranın bəyənmədiyi Amerika kültürü ki, ə, bu bunlar yəni həqiqətən də özgələrin digərlərinin aznəblərin o kültürlərə də ehtiram qoyurlar, hörmət qoyurlar və onları rahatsız etməsinlər deyə filan o millətin gözünün qabağında o, su içmək filan. Yəni bu özü diqqətdir. Bu o, o, o anlamda, o mənadakı və İran özü bunları riayət etməyən bir ölkədir. Yəni bunları bunları bilməyən, yəni ə, şuurdan yox. Yəni bilmirəm. Yəni hamsa olmayan o ağılla bəzən bir çox hərəkətlər edirlər ki, ə, Qərb ölkələrinə qarşı, Qərb o dəyərlərinə qarşı filan həmişə. O Xamenei özü yəni çox ə, din lider səviyyəsində dəfələrlə Qərb'in ə, o dəyərlərini ayaq altına atır ə, və yeri gələndə təhqiramiz ifadələr işlədir filan. Halbuki hər kəsin dəyərləri özü üçün möhtərami. Hətta geymindən tutmuş, ta bütün o adab-ürusun və sönən hər nə var ən yəni, hər millət üçün möhtəramdır. Yəni bunlar ə, Xaməni üçün hər hansı bir kültür qəribə görünə bilər. Ə, amma bu demək deyil ki, onu təsövüb san təhqir eləyəsən. Amma görürsüz ki, bunlar onun İranın ə, o cür adətən ananasını hörmətlə yanaşırlar. Amma təəssüflər olsun ki, İranda məsələ tamamilə fərqlidir. Mən ayrı başqa bir toxunacağım digər mövzusu isə <coughs> Maraqlı Əhməd Necadın yenə də gündəm məşğul elib. Onun açıqlaması bütün yəni mətbuatda yer verilib. Bu mən bu gün səhər yəni təsadüf etdim. Əhməd Necadın bu açıqlamasında ki, İmam zamanla bağlıdır və İmam zamanın gəlişi ilə bağlıdır Əhməd Necadın fikirləri. Əhməd bu yeni bir fikir deyil, təbii ki Əhməd Necad və onun ətrafındakı səhabələri belə desək. Onlar ə, uzun zamandır. Ha bu ə, olmayan, yani hiç bir rişəsi olmayan, yani mantiqə söykənməyən fikirlərlə həm 8 il o cür məmləkəti idarə elədi, bu cür və ağır bir günə saldı, vəziyyətə qoydu və indi də Rəfsəncəranın o çıxışından, məlum çıxışından sonra yenə də başladı ayrı bir formada İmam Zaman məsələsi ilə bağlı fikir söyləməyə. Mən Əhməd Necadın bu İmam Zamanla bağlı olan fikrinə keçməzdən öncə Rəfsəncanın açıqlamasını sizə təqdim edəcək. Rəfsəncanı hər halda bilirsiniz ki, ə, məmləkətdə uzun müddət Cumhurbaşkanı olub, Parlament sədri olub, nə bilim indi Təşkilat və Məsləhət Nizamının başındadır. Ə, bir zamanlar o Cihadı sazəndiciyə rəhbərlik etdi və s. və yəni ə, bunun da o ölçüsün öz növbəsində az bir köməlcü olmayıb. Yəni uzun müddət bu rejim üçün, yəni inqilab üçün canından maya qoyub. Hətta çıxdılar terror edirlər, vurdular, qüllələdilər də. Yəni o da canlı bir təhlükə qurtardı, yəni ölmədi. Və ona görə hər halda indi bunun oğlu həbsdədir. Ağır həbs cəzası veriblər və təxminən 10 il hala deyilənə görə bu 15 il olacaqmış və küllü miqdarda, yəni bu əslində bular əgər düzgün oyuç qanun başqasına icra elirlər, bu oğlu edam olunmalı idi. Mehdi Haşimi Rəfsəncanı ona görə ki, ölkəyə xəyanət, vətana xəyanət, casusluqda ittiham olunanlar cüllələnirlər və yaxud asılır, edam olunurlar indi bəcə Rəfsan Zəaniyə görə bəlkə indi nədən nəyə görə yəni bunun cürümünü azad etdilər, o ayrı məsələ. Çünki bunlar apellyasiya məhkəməsinə də getdi və orada da təsdiqləndi. Bunun cürümü İngilis sirlərlə əlaqədar, küllü miqdarda rüşvətin mənim rüşvət alması, verməsi və bir çox yəni ittihamlar ki, hələlik çeş mətbuatda çıxartmayıblar və deyilənə görə guya bəzən yəni EJ-nin də açıqlamasında bu əslində həm də Ə, müəyyən təkhfiflə həyata keçirilib. Amma bütün bunlara baxmayaraq bunun ə, 10 il, yəni zindan cəzası buna çəsilibdir. Halbuki biz dedim müqayisə eləcəyəm, məsələn, bir milli faalın tutalım bir 13 ilki zindan veriblər bizim milli faallara, üçünə, yəni toplam hamısı bir yerdə bilmirəm 30 ildən çox zindan elir. Onların həqiqətən də götürəndə onların cürümü nədir? Onlar nə işləyiblər? O yəni o bir Azərbaycan milli faalı nə edə bilər? Ya ana dilini tələb edə, edə bilər, ya ana dilində nəsə bir şeir yaza bilər, ya bir məsələn bir <coughs> rejimi tənqid edə bilər və s. Ya ni inanılmaz və amansızcasına ə, verilən bir qərar. Heç bir şey riayət olunmadan verilən bir qərar. Rəfsəncan oğlu bir ayağı İran'da, bir ayağı İngilistanda, nə bilim, ayrı-ayrı ölkələrdə falan milyardlar, yani alnın pullar gəlib gedib, rüşvətdə ittiham olunub, casusluqda ittiham olunub, falan. Necə ola bilər? Yəni bunun çün dədəsi Rəfsən Cəhan var ona görə bu təbrizdir, yəni bu ailə sessizliyidir və belə bir vəziyyətdə bunlar dindən, İslamdan, Allahdan, Qurandan necə danışa bilərlər? Düzdükdən necə danışa bilərlər? Ədalətdən necə bunlar danışa bilər, söhbət eləyə bilər? Yəni söhbət edir qanun, bəz qanun, anayasa demir, qanun hamı üçün qanundur. Amerikada görürsüz, Amerikada qanun hamı üçün qanundur. Amerikada əgər anayasa yazılıbsa, o anayasasını yasanıb pozan istər prezident başkanı olsun, istər ən zəyif kimsiz bir adam olsun, onun üçün cürmə eynidir, fərq eləmir. Və yaxud bir prezidentin uşaqları olsun, və yaxud bir yüksək vəzifə, hətta milyarderlərin, kapitalistlərin valaları, uşaqları, falanları olsun. Qanun qanun eynidir və qanun üzrə olur. Amma İran C İslam dövlətidir və Amerika qanunlarını qəbul etmir. Şeytan adlandırır, nə bilim küfr adlandırır. Ə, amma əgər özü özünü insan bilirsə, özünü müsəlman bilirsə, ədalətli bilirsə, Allah adamı bilirsə, Qurandan təbəyyət edirsə Məhəmməd peyğəmbərin dediklərinin təbəyyüd edirsə, ona inanırsa, bəs necə ola bilər? Bizim ənazı gözümüzün qarşısında bu qədər təbiz nicadı, bu qədər ayrı seçiciliyi bulara həyata keçirirlər. Nədən o yazılıq insanlar, hələ mən başqa millətləri demirəm, elə özünü Azərbaycanı deyirəm. Bu adamlar biri 8 il, biri 10 il, biri 9 il, biri 13 il. Yəni bular öz ana dillərini tələb etdikləri üçün zindandadılar. Yəni budur ədalət, budur yəni İslam budursa, bunu bu şəxsən mən də qəbul etmirəm. Və Əminəmçi heç bir şuurlu, şuuru olan insan, ağlı olan insan belə bir din, İslamı qəbul etməz. Yox, İslam bu deyirsə, İslam din, İslam bunu demirsə, bəs bunlar kimdir? Bu qərar verənlər kimdir? Bunlar bunlarla necə rəftar etmək lazımdır? Bunları, bunların yəni cəzasını olmalıdır. Bunlar niyə hökm sürür? Bunlar niyə bu gün hakimiyyətdədirlər? Yəni bunlar ayı biz üçün məsələ deyil. O qədər, yəni bu məsələlər kiçik məsələdir. Ki bir millətin kiminsə evladını aparıb 13 il heç bir suçumu olmadan zindana atasan və yaxud bayaq haqqında danışdığım Davud Əzimzadəni bir laparıb zindanda yatırdasan, həyatını 1 il orada məhv eləysən. Kimdir bunların cavabdeh? onbu milyardlar dollar mənimsiyən adamların taleyləri hardadılar? O, əsas adamlar düzdür, Çanadda qalıb, amma ən azından biridən onun adına tutublar. Neynədilər? Deyilənə görə, məsələn, Babəkizən canı bir hoteldə yaşayır. Heç bir məsələsi də yox. İstədiyi adamla görüşür. Hər bir şey var. Yaqınç indi Bəlcədə, yəni strateji yerə də gedir də gəlirdi. Məsəl üçün, yəni biz bilirik Babəkzanın canı da müqəssir deyil. O da bir vasilədir. Həmin bilir ki, bu işin dalında duran böyüklər də o cümlədən Muxtəba Xaməni, Xaməni oğlu. Heç nə bir şəkli var da efirə çıxır, nə bir yerdə, amma arxada öz işlərini görürlər və onun arxasında olan Sipahın bandları. Həmin o, o bandbazlar çu bu günləri dünya məmləkəti nəzarətləmäk üçün bu cür milli faallarımıza uzunmüddətli yəni zindanlar qərarlar verirlər. Nəysə, yəni bunu mən söz arası gəldi dedim. Biz bu vaxta yəqin ki daha geniş yəni söhbətimiz olacaq. Ona görə də Rəfsəncanının son zamanlarda sərt danışması, yəni o gündən ki oğlu həbsoldu, bu danışmağa başladı. Sanciy məsələm ona qədər bu müşkilləri, problemləri görmürdü Rəfsəncan. Yəni Gərfəncan o indi dedikləri bir 20 il bundan qabaq yox idi, 30 il bundan qabaq yox idi, ya 5 il bundan qabaq yox idi, var idi. Amma təəssüflər olsun, yəni mən Rəfsəncanı bəzən həm də qıbtdə eləyirəm, ona görə ki, bir ata kimi yaxşı atadır. Yəni son nəfəsinə qədər çalışdı ki, oğlu zindana getməsin, oğlu həbs olunmasın. Ən azından çalışdı. Və bu günləri o zəhrini tökür bu gün hakimiyyətə və biz əminik ki, bu qarşımızda olan son Altay birlicsində daha gərgin, daha ə, yəni bəlkə də ortalığı qarışdıra biləcək fikirlər, ifadələr ortaya ata bilər. Çünki o da sıradan biri deyil, onun da adamları var, ona da milyonlar insan rəy verir və arxasında çox adamlar var. Heç demirəm, yüz milyonlar. Elə onların bir 100 minə bu gün iradə eləsə və istəsə tökər xiyabanlara, küçələrə, tökər və rejim üçün çox böyük bir baş ağrısı <coughs> eləyə bilər, gətirə bilər. Yəni o anlamda, o mənada belə müqayisə eləyəndə bir ata kimi, tutalım məsələn, ə, Həsəni ilə, çünki o da bu rejiminin adamıdır. Yəni Urmiyanın keçmiş səbəb iman cüməsi. O neynə doğuluna, oğlunu 250 tut da apardı, təqdim elədi, verdə iedam elətdirdi, qüllələtdirdi. Heç yerə bir oğul günahı nə ola bilər? Lahp belə tutalım la fədaə olsun. Laq əqəliyət olsun, nə bilim laq mücahid olsun. Yəni bir adam nə edə bilər ki, bir gənc adam ki, onun cəzası ölümlə nəticələnsin. Verdə oğlunu öldürtdürdü. Amma görürsüz O ağtıya mənfur ata deyirlər. <coughs> Amma Rəfsəncəni baxın görün öz qızı olsun, uşağı olsun, hamsını qoruyur. Baxmayaraq ki, sübut oldu İngislərlən əlaqələri aşkarlandı, rüşvət yeməkdə ittiham olundu, rüşvət almaqda ittiham olundu. <coughs> və bular sübut olundu falan. Yəni Bela oğlu dədə müdafiə eləyir. Anasının müsahibəsinə yaxın vaxtdır. Rəfsəncənin yəni xanımı və eyni zamanda Mehdi Haşimi Rəfsəncanının anası dünən bir müsahibə verdi və müsahibəsində də elə bir cümlə demişdi ki, demişdi özü də gey dünyadır. Yazın bütün mətbuatda deyin ki, bütün bunların hamısı pedaş sux debazidir. Yəni bir ağır bir anlan ittiham onu verən, onu vuranlar kimdir? Məhkəmə. Xaməni, əgər Xaməninin əmri olmasa, əgər Xaməni hə dəməsə bəyim Rəfsəncanın oğlunu tuta bilərlər, həbs edə bilərlər oğlu xaməniyə deyirdi. Və onun sülaləsinə. Yəni bu bir ata kimi oğlunu qoruyur. Buna görə mən deyirəm ki, o təqdirə layiqdir. Yəni o anlamda, o mənada. Amma oçu qaldı sistem və millət və Rəfsəncani və millət falan, bunların hamısı millət üçün mənfur adamlardı. Yəni, Rəfsəncani o zamançı danışqoh əlindən alındı. O zamançı ə nəbəlim səlahiyyət vermədilər bilirsiz şura nümayəndəsinə hətta səlahiyyət vermədi ki namizəd ola. O zamanlar ki bunun elə indiki təşkili məsləhətinin nizamında gücü yəni formal bir şəkildə çevrildi falan. Sütəcəl qızı o cür təhqir olundu, zindana salındı və oğlu təhqir olundu, bu gün zindana salınır. Və bütün bunların hamısını görəndə Rəfsəncan yavaş-yavaş dilaşdı, yavaş-yavaş bu həqiqətləri deməyə başladı. Guya ona qədər Rəfsəncanı görmürdü ki bu cinayətlər, bu olaylar, falanlar. Bu məsələnin bir tərəfi, amma o Desfullda dünən danışığı danışdı, o söhbətlərin birində belə bir ifadə işlədib ki, um, Əhməd Nijadı müdafiə edənlər, onu difa edənlər və bu günlərdə difa edənlər, onla müdafiə edənlər əslində ruhani lərdi. Yəni biridə ruhani lər, başda Xaməni idi ə buna işarədir ki, ikinci məmləkətin başında nələr getdi, nə oyunlar açdı filan bəhmən və o mövcud vəziyyəti səjhar və yəni quduz it anlamına bənzətdi ki, ə, necə ə, it ə, bir quduz it bir insanı qopar və onun uzun zaman onun müdafiəsi, onun yəni gərək tədricən ona bir ə, o anti o da uduzluq burasında onu da əsasən də ə, hər halda bilinir də məsələn ilanın birim sancırsa onu elə zəhrin özündən ə, düzəldirlər və ilan öz zəhrindən onu onun dərmanı ondan düzəldirlər falan. Yəni <coughs> Rəfsəncan can demiş bu Rəfsəncan burada onu çatdırır ki, Əhməd Nijat Xaməni və o biriddələr ətrafında onun müdafiə edirlər. Bunlar öz bunlar anti dərmanı da bir-birindən bir-birini yəni bunlar yaşadırlar əvvəl cəmiyyətə quduzluq əmələ gətiriblər. Belə bir az da dərinə getsək, yəni qeyri-dolayısı yollarla elə Xaməniyə məsələn bir quduz it kimi ittihamı yapışdırır, vurur. Bilmirig indi ittihamdır ya, doğru-doğrudur biz onu ə, təsdiq edə bilmərik. Biz bütün bu deyilənlər ki var, həm də məhkəmə deyil ki, yəni 100 yüz deyək ki, bəli, bunların hamısı doğrudur. Mətbuat yazılarıdır, özümüzün, yəni bular nəzərimizdir, filandır. Bəlkə də isə məsələn Mustafa Xaməni haqqındakı danışıqıq. Həqiqətən bəlkəcə isə Mustafa Xaməni ümiyyətlə bu məsələnin içində deyil. Amma dedim, mətbuat yazır, yaxın adamları yazır, yaxın adamları ifşa edir. Eee, o anlamda ona görə bir qədər hər halda inandırıcıdır. O mənada və onun içindən Rəfsəncanın bu sözü də Xaməni ilə bağlı İndi ə, doğru deyir, doğru demir. Biz onun ə, təsdiqləyə bilmərik, deyə bilmərik. Amma bunu Rəfsəncani deyir. Bunu bir Rəfsəncani ki, Çin, Çinə Xaməni ilə inqilabı inqilab ediblər. İnqilabda yəni ikisi də güllələnib, biri qolundan, biri qarnından, ikisi də sağlamat qalıb. Ə, i̇kisi də rə Cumhurbaşkanı olub. Ə, ölkədə, məmləkətdə İkisi də millət vəkili olub, ikisi də Xaməneyinin ən yaxın adamları, yəni Xumeynin ən yaxın adamlarıdır. O mənada, yəni bunlar bir-birlərini çox gözəl tanıyır. Və həmə şey iddia elirlər ki, Xaməneyin rəhbərliyə o gətirib, o namizədilib və bir iki dəfə də yəni bunun hətta mətbuatı gəlayəsi doldu, bunlar da açıqladı filan. Bunlar eyni adamlardır, yəni bir sözlə, sistemin eyni adamlarıdır. İndi biri güdürətdə, biri güdürətdə durur ə Omanada Rəfsəncanın o dəsfullaşı çıxışından bir cümlə də var İmam zamanla bağlı. Və o deyir ki, İmam zamanın zuhurunu belə açıq deməzlər. Yəni bunu bunu bu tərzdə deməzlər. Çünki bu gün Əhməd Necat və onun yanındakılar bunu danışır. Əhməd Necat da Xamənin ən yaxın adamlarıdır və bu günə qədər də Xaməniyonu qoruyur və ə, fikir versəniz, əgər təbii ki, nə qədər o ətrafı zindandadır və ya xod məhkəməsi gedir. Əslində Xaməni ə, ə, Əhməd Necatın qarar olsa bir adam bu gün məhkəmədə huzuru ola, o da Əhməd Necatdır. Çünki bütün cinayətlərin başındadır, həm iqtisadi, həm cətməyə, hər sahədə cinayətlərin başında dayanan Əhməd Necatdır. Amma bu gün Xaməni onu ə, himayət edir ona görə də ona özünə dəyib dolaşa bilmirlər. O mənada Rəfsəncananın bu məsələsini bunu deməsi bu həm də onu göstərir ki, yəni bunlar özləri də bu məsələyə inanmır. Yəni bunu deyir çıx belə açıq demək olmaz. Mənası nədir? Yəni bunu sən deyə çıx mənbərdə, rəvzədə filan imam zamandan danış milləti təhrik elə ki, gözləyin, gözləyin gələcək, nə bilim ə bir gün mütləq bu gələcək, falan. Elə bu bular 1400 ildir, çünki bular növbə ilə mollar da gəlir, gedir, gəlir, gedir, ölür, o biri gəlir. Eyni təhəlimdir. Kitabda yazıblar, oxuyur, davamçıdırlar, bir-birinin davamçısı. <coughs> Ki 12-ci imam zühur edəcək, yəni Mehdi gələcək, imam zaman gələcək və bunu o qədər deyillər, deyillər ta bular bəlkə də özlərini də inandırıblar. Hər ara o bir də adamları demirəm. Ona görə bu adam bu kişi bu, öz açıqlamasında deyir ki, deyir belə Əhməd Necat kimlərə xitabıdır. Deyir ki, bunu belə açıq danışmayın, açıq deməyin bu məsələni. O nə deməyidi? Yəni bu mümkün olmayan şeyi niyə bu cür açıq şəkildə deyib və sonra da bizi pis durumda qoyursun. Çün, Əhməd Necat diqqət eləsəydiz, 92-ci ildə Əhməd Necat dedi ki, dedi 4 ildən sonra İmam zaman zuhur edəcək onda yani o hesabdan da ilə gəlha -hə gəldədi. <laughs> və yani bu Rəfsəncanın bu məsələyə eyni zamanda Əhməd Necadi ağır bir şəkildə ittiham etməsi, ondan həman sonra bu günlərdə Rəhmet Necadi öz açıqlamasında ə, o da maraqlı bir fikirlər söylədi. İmam zamanla bağlı və bildirdi ki, İmam zaman İmam zamanı qərb döv dövlətləri axtarır ə qərb dövlətləri deyəndə hər halda Amerikadır, Kanadadır, Avropadır. Yəni inkişaf etmiş ölkələr, başda elə Amerika ki, imamiyyətin peşindədirlər, axtarırlar və Əhmədnicad deyib ki, bunun üçün dünyada nə qədər dini alimlər var, yəni İmam zamanla bağlı təhqiq edən adamlar var, hamısını bular müsahibə ediblər. Və hətta əlavə edir ki, İmam zamanla bağlı qərb dövlətlərində olan dosiya, o pərvəndə qumdakı pərvəndələrdən qat-qat ağırdır. Yəni bu təsəvvür eləyin ki, bir adam bunu deyir ki, 8 il 75 milyon insana Cumhurbaşkanı olub. Ki deyir ki, İmam zamanı qərb dövlətləri axtarır, özü də öldürəcək. Yəni xoş niyyətlə axtarırlar, axtarıb onu həbs eləyəcəklər və öldürəcəklər. Bunun bu Əhməd Necadın dedim, eee indi bizim üçün qəribəliyi yoxdur, artıq adət eləmişik Əhməd Necadın bu sözlərinə, bu dəyişirlərinə, amma dedim bu sadəcə adam insan biraz fikirləşsə ki, bu 8 il dedim orada olan insanlara Cumhurbaşkanı olur və indi siz buradan götürün ki, məmləkətin durumu, vəziyyəti hər sahədə necədir. Bu 8 ildə o məmləkətdən nə, nələr baş verib. Yəni buradan hər şeyə ə, əl tapmaq mümkündür. Əhmədlizad <laughs> əlavə edir ki, sadəcə qərb dövlətləri onun şəklini tapa bilmir. Yəni əksi əllərində yoxdur. bunun anlamını biri ondan ibarətdir ki, yəni bu artıq zuhur elib, yəni bu cəmiyyətin içindədir, ya hansı ölkədədir bilmirəm. Əhməd Necadın yəni dediyindən belə çıxır. Görək Əhməd Necad özü ola bilər, bəlkə də özünü imam zaman yerinə qoyur ki, elə bu mənəm. Və hər nədir, yəni bu çox maraqlıdır. Yəni buna bir adam, yəni bu ölkədə, bu məmləkətdə necə yəni bu dini xadimlərdən, nə bilmə bu müşdəidlərdən ki, onlar ustadlar ki məsələn milləti sarmaqda, milləti dolamaqda necə yani bunu yerində oturtmurlar və hətta Əhməd Necat bir fikrini davamda deyir ki, deyir. Diqqət eləsaz, Daişi elə ad seçiblər ki, Şiəliyə yaxındır, Şiəə sözünə çox yaxındır. Daiş sözü. Yəni Qərb dövlətləri, Amerikalılardan söhbət gedir ə elə onu elə seçiblər. Bilmirəm əgər söhbət amerikalıların özlərinin leksikonundakı ona necə deyirlər ondan getsək, onlar Daish demirlər. Ə ingiliscədə ISIS, yəni kimi səslənir. Daishlə heç bir yəni əlaqəsi yoxdur. Am bir də Daish, yəni Şiə bu Daish nəcürdənə yaxınlığı və hansı anlamda, yəni bunu da deyir, bir qədər ə aydın deyil. Hər halda bu Əhməd Niyad, Rəhmet Niyadın görüşüdür İmam zamandan ki hesab edir ki İmam zaman, yəni təxminən 2000 o hesabla 16-cı yəni İran tarixinə elə götürsək 92-də bunu deyibsə 90 tamamilə bir, bir il il yarıma kimi, yəni bu görünməlidir və onun hesabına görə o bölgədə baş verən daişin əmələ gəlməsi, o başların kəsilməsi, falanlar, falanlar hamısı, bütün bunların hamısı o dəlalət edir ki, imam zaman zühur edəcək. Məmləkət çox qəribə əllərlə uzun müddət idarə olunub və bu günlərdə Əhməd Nihad və Əhməd Nihadlar az deyil, fərqlənməz, sadəcə ruhani dövləti düzdür. Yəni biz nə qədər ə İranın o mənfi xüsusiyyətlərini desək də bir müsbətini də deməlik ki, ruhani və ruhani hakimiyyəti belə məsələlərdən uzaqdır. Yəni onlar realistlər. Onlar bu cür nağıllarla, yəni məmləkət qurmaq istəmirlər və hökumət saxlamaq istəmirlər. Amma əgər Əhməd Necadı kimi adamlar bir altay məmləkətə Əgər 6 ay hakimi olsaydı, bunu bir təhər qəbul etməyə olardı. Axı 8 il hakim olub. 8 ildə o ölçən o məmləkäti belə bir vəziyyətə, belə bir dağınıq duruma gətirdilər, çıxartdılar. Əlbəttə bizim üçün, yəni Azərbaycan üçün o qədər həm əhəmiyyətlidir, həm əhəmilidir o anlamdakı əhəmiyyətli də ona görə ki, bizim millət də orada əziyyət çəkdilər və çəkildilər. Həm önəmlidir ona görə ki, bu İran adı ilə bu məsələlər cəryan edir. Yaxşı ki, Əhməd Necat Türkdür. Siz təsəvvür eləyin ki, əgər o da türk olsaydı, vay, yəni Cənubi Azərbaycan halında. Xamenej heç Azərbaycanla heç bir ideyeti yoxdur və zorla gətiriblər ki, elə sən türksən və onu bir qatil kimi, falan kimi, yəni göstərməkdə filan. Əslində qatildir, biz inkar eləmirik, amma istellər bunu türlicin boyuna yıxarlar. Amma deyirəm nə yaxşı ki bu ən azından o amansızlıqda onu türk hesab eləyirlər ki, bu aptallıqda keç olmasa Rəfsəncani Əhməd Nüjat ki var. Yaxşı ki yan deməsidirəm ki, o milliyyətsə türkdür, yoxsa vay günə Azərbaycanı və dünyada türklərin halınacə də nələr etməzdilər ki? Əhmed Necat gəlir, məsələn, deyir ki, "Gəldim mən burda Nyu Yorkdakı o ə, deyir, əyləşmişdik söhbət eləyirdik. Yəqin hamınız yandızadı bir halı nur gəldi", deyir. "İmam zaman gəldi", deyir. Bir ə, vəziyyətlə gözə göründü bir an, deyir, hər yer susdu, yer, göy dayandı. Yəni heç bir milcəh belə uçmadı, falan. Sükut hər yeri bürümüşdü. Aparıcı qalmışdı, dili tutulmuşdu, danışa bilmirdi, nə bilim, televiziyonda ə bütün verilişlər dayanmışdı. Bir an oldu deyir ki, belə imam zaman deyir, bir dənə işıq idi gəldi, saçdı, falan getdi və oturub o o mollalar da bəhbəh deyir ona. Durur, ayğa salavat çəkir, o müştəhitlər falanlar ki, bunun yəni o arxadan deməyurlar ki, bunu qızdıranlar o tipli adamlar ki, bütün bunların hamısı onu demək istəyirəm ki, ə bular millətə hakim olmaq üçündür. Milləti qorxuzmaq, qorxu yasalmaq millət. Çünki məntiq var, məntiq. Əgər Məhəmməd peyğəmbərin öz dediyi məntiqə biz söykənsək, inansaq, o nə deyir? Deyir ki, mən də sizin cinsindənəm. Mən də Adəm cinsindənəm. Mən də sizin kimi yaranmışam. Mənnə sizin heç bir heç bir fərqiniz yoxdur. Deməli fərqi olmuyor. Əgər belədirsə o da ölə bilər. Onun da cəsədi çürüyə bilər əro qaydarsa, dirilərsə deməli başqası da, ayrısı da qaydı dirilə bilər. Və yaxud onun cəsədi çürüməzsə başkasınınçı da gərək çürüməyə falan. Çünki deyir, mən sizin cinsdənəm, adam cinsinlər. Ona görə də, yəni bular əslində söhbətimiz din, din söhbəti deyil təbii ki, amma o Əhməd Necəddin fikri gətirdi bura çatdırdı. Yəni vəziyyət bucür ki, davam edir. Bular yalnız və yalnız o milləti cəhalə, həqiqətən cəhalətdə saxlamaq niyyətləri, fikirləri var. Belə hakim ola bilərlər. Ayrıca heç bir yolla imkan ola bilməz. Yəni heç bir vasitə ilə bu cür qorxaqla, qorxu qorxuzmaqla, beş cəhənnəmi tövsiyə etməklə, nə bilim Allahı insanlara qənim kəsməklə ki, qətiyən belə deyir Allah. Təbii ki, heç bir, yəni canlı insan təsəvvür eləyə bilməzs ki, bu yerin göyün yaranışının onun sahibi yoxdur. Təbii ki var. Yəni bu bir qüvvə var. O qüvvənin adına ərəbdində Allah deyirlər, nə bilin, bəzilə də qod deyirlər, o biri dildə tanrı deyirlər bizim dildə. Hər yəni farslar xuda deyir. Yəni bir dildə ona deyir, amma bir qüvvədir də hə? bu, bir vücuddur, varlıqdır, bir nirodur ki, bu mövcuddur, var. Yəni çünki bu qədər yaranışlar, bu qədər Məsələn, insan özünü belə özünü götürəcək, belə insanın öz vücudunu, varlığını, o qaş, göz, nə bilim gözün görmə qüvvəti, qulağın eşitmə qabiliyyəti, dilin hiss etmə, ə, nə bilim o dad qabiliyyəti, filan, beyin, mərkəz onun əsasında indi kompüterlər düzəldiblər ki, eyni o cür, yəni formalaşıb, eyni o cür ə, hafizəsi var, yaddaşı var, filan. Ə, yəni Bular buların heç birisi təsadüfi deyil. Əllər, barmaqlar, kin bir dənə səciyə olanda görürsən ki, yəni bir şeydən görürsən ki, naqislik amələ gəlir və s. o anlamda, o mənada bunu inkar etmək imkansız. Yəni bunu hər bir insan ə, hər hansı bir dində fərqi yoxdur. Dina aiddisə heç fərqi yoxdur, amma inancı var, inanır bu ayrı bir şey. Amma buların Allah adı ilə, bu adla götürüb insanlara qəlim kəsmək cəza vermək, insan öldürmək, insan o, məsələn Allah deyib çı öldür bu cür bu tiplə adamları, falanlar. Allah deyib çı kəsün başını, Allah deyib apar daşqalaq ilə, falan. O Allah qənim olsun. O o bucur bu saxta bu qanunlar öz hakimiyyətlərini yürütmək üçün verənlərə. Və bunun da günahı onlarda deyil. Bu gün məsələn siz elə bilirsiz ki, İranda bu gün molla ki hakimdir, bu gün din hakimdir, din adı ilə molla hakim. Siz elə bilirsiniz ki, bunlar günahkardır. Bunlar günah heç bir günahı yoxdur bunların. Günahı günahı olan olara dəstək verənlərdir. Ki onlar o dəstəkdən güc alır və fərdi-fərd -fərd olaraq insanları parçalayır, zəiflədir və bir-bir apar arası öldürür. Əgər mən müsəlmanın, sən müsəlmanın təyidi olmasa bir müştəəit məsələn bu müştəəit elə nə deyirsə odur başı döyür, daşa deyir, vur vur, nə bilim, öl, öl, at, at, get güllə qabağına, filan. Yəni bu fitvalar, bu fitnələrin nəticəsində onu biz təsdiq etməsək, onlar o işi görə bilər. Biri cəmiyyətdə qala bilməz. Hamısı qaçıb dağlar və hamısı da normal adam olar. Yəni normal bir şəkildə düşər. Cəmiyyət eləyə bilər bu gün o Əbaqabalı mollalar çünki oturublar nə bilim qul payqanısi, safi isbahanisi, şəriət mədarisi, 2000, 2000, xamənəisi, o cür özlərini əzəmətli adamlar kimi göstərirlər, heç kim də yerə gələndə saymırlar. Onun arxasında qüvvələr, niroçu var, o silah falan, sursatçı var, olaraq oradı. Onlar olmasa onların hamısı adam olar. Gələr, qoşulurlar, qəşəng adam kimi otururlar cəmiyyətdə və heç bir cinayətə də, falan da əl atmazlar. Bunu biz eləyirik. Yəni biz müsəlmanlar. Biz deyəndə söhbət müsəlmanlardan gedir vəcib biz özdəllərimizdən onları çəkib gələrsələr, salmasaq, onların məsələsini biz həll etməsək imkanı yoxdur. Yəni belə bir durum, belə bir vəziyyəti həll etmək adam da öldürəcəklər, zindan da verəcəklər, işgəncələr də verəcəklər. Bir-birlərini hətta bu cür, yəni yiyəcəklər, hər iş görəcəklər. Çünki onlar qüdrət sahibidirlər. Onlara biz qüdrət vermişik. Millət olaraq biz onlara qudrat vermişik ki, siz bu işləri görün və onlar da o qudratdan istifadə edib bir ittə pulla, parayla omuzdur özlərində saxlayıb, silah verib, əlinə deyir ki, dillərlənə deyir ki, dilin kəs. Onun günahı bizdədir. Yəni o statusu belə desək, mədəni dildə o statusu biz vermişik olaraq. Ki ondan istifadə edib gündə bir fitva, gündə bir dələduzluq, gündə bir haramzadəlik, yəni nə istidirlər bunlar millətə qarşı eləyillər və yer üzünün ən xilafqar adamları da özləridir. Ən xilafqar, ən dələduz adamlardır yer kürəsinin. Hamsını gedib din, din, dindirsən, gördüz bir nümunəsi xatəmi idi də, Cumhurbaşkanı olmuşdu o da 8 il ölkəyə məmləkətə. Kim Əliyəkbərlə ilə Əliyəsəhr haqqında nələr dedi? Türk türklər necə necə o cür məsxəriyə qoydu. Bir o idi da. Mollaydı, ruhani idi. Elə indi də özünü mollalar, ruhani kimi aparır filan. Plan hansını dindirsən, o arxada dedim dələduzdular. Yəni özü də 1 nömrəli dələduzdular. Ola bilincə, yəni bu sadə insanlar şərəfli vicdanını, filan-filan, onlarda elə elə bir elə bir şey yoxdur. Onlar o mərhələyə, o dərəcəyə çatıblar ki, onlar qudurğanlıq yəni dərəcəsindədillər. Onlar yer üzündə yəni Allahlıq iddiasındadılar. Yəni şiiətçilik adı ilə bu günləri şiiyə adı ilə on yəni, hər bir şeyə deməyib ayaqlayıb keçirlər. Na Allah sayırlar, na Məhəmməd peyğəmbər sayırlar, filan. Sadəcə öz səhabələri. Desələr də xalq ətrün qalmasın, yəni bəzən baxın, yəni istəsə söz yaxşı öyrənmək üçün heç bəlkə kitab oxumaq da lazım deyil. Elə yəni, məddahların dillərinə baxın, onların mərsiyələrini, onların danışıqlarını, onların yazdığı o şairlər ki, yazırlar. Onları diqqətlə qulaq assan, orada təkrarlayır. Kim daha çox, yəni önəm verilir. Dünyada heç bir din cöydən gəlməyib, heç bir din. Mövcud yer kürəsində nə qədər dinlər varsa, təriqətlər varsa, məzhəblər varsa, ayrı-ayrı firqələr varsa, sektlər varsa, yəni bütün, bütün bunların hamısı insan, yəni şuurun nəticəsidir. Bir də gəlib, çəkib onun yanına, o yavaş-yavaş onu təbliğ ediblər. Belə ta geniş bir şəkildə onu isitməyəşdiriblər. O isitməyəşəndən sonra artıq çətindir. Artıq çox çətindir. Xoş, o millətin halına ki, düzgün bu məsələlərini qavrayıb, düzgün istifadə ediblər və vay o millətin halına kimi bizim cəmiyyət kimi belə bir durum ortaya gətiriblər ki, ancaq qan tökmə, adam öldürmə ancaq bir-birini qırmaq. Və bu gün bölgədə, məntəqədə baş verənlər gözümüzün qabağındadır. Baş kəsilir. Eydam olunur, qüllələnir. Hamısı nəyə? İslam dini adına. O deyirsən kəfirsən, bu deyirsən kəfirsən. Şiə, sünnəni, sünnə, şiəni, filan bəhman. Və bütün bu qərb ölkələrdə bir qədər biz qəflət elədi uzun müddət. 36 il müddətində İran rejiminin ortaya gətirib çıxartdığı bir fəsad. Şiə və sünni fəsadı. Bütün mənbələrdə işte, hamsa sünnilərin əleyhinə təbliğat, söyüş, təhqir falan, yəni biz var, çuyaət qədər videoları da var, hətta inqilabın əvvəlindən ta bu günə qədər. İndi geyirdir, drub artıq deyirlər ki, biz qardaşıq falanıq, bəhmanlıq yox, indi geyirdir. Çünki siz bu uzun müddət bu adından çox başlar kəsibsiz. Abujanın nəticəsidir. Yəni bu gün İranın o yanlış bilərək də ya bilmərək də siyasətinin bir nəticəsidir ki, həm öl ölkə daxilində, həm bölgə qan içindədir. Fərq eləməz. İran daxilində özləri tutur, öldürür müxtəlif adlarla. Xaricdə də tutur hər də sünnü, şianın başın, şia, sünnün başını tutur. Çox rahat. Arxadan kəsri atır yerə. Hamısı da Allah adına. Allahın belə bir şeylərdən xəbəri yoxdur. Allah yəni belə bir şeylər belə məsələləri otörätmir. O şeytan işidir. Hə şeytan kim idi? İndi kimin əli ilə hansı ölkələrin dövlətinin əlindən işimiz yox. Gəldisə o Xumeynidir. Gəldi və belə bir zibilin təməlini qoydu. İnsanları ağır bir durumda, ağır bir vəziyyətdə, şəraitdə yaşatdı. Hanı neftin pullarının süfrəyə gəlməsi. Hanı əzəmət verəcəm insən mən sizə əzəmət verəcəm deyir. Mən sizə insanlıq verəcəm. Mən sizin məhv olmuş ə, ondan sonra əlinizdən alınmış heysiyyətinizi, varlığınızı sizə qaytaracağam. Budurmu heysiyyət, varlıq çörəyə ehtiyacdirlər. Qadınları ərəb ölkələrində cəzir axtarır, ayrı-ayrı -ayr ölkələrə axın elir. Məvadd-ı müxəddir su yerinə məmləhəttə. Su. Adətən su ölkədə məmləkayətdə qıtlıq olub tapılmır. Urmçu gölü quruyub. Qor, 1 dollar neftin pulundan geri ala bilmir. Bütün bank hesabları, fəaliyyətləri dondurulub, dayandırılıb. Bütün dəniz iqtisadiyyatı çöküb, dayanıb. Daxili bütün şirkətlər, falanlar hamısı çöküb, dayanıb, fəaliyyət göstərmir budu bu bunu verəcək bu əzəməti qaytaracaqdı hər halda bu ümidələr iç yəni vaxt gələr zaman gələr ölçənin daxilinə olan ordakı sağlam qüvvələr yəni bu şər ilə mübarizə elər və biz bunu uzaqda görmürük, yaxında görürük. Bu görünür, yəni mütləq yəni bu hakimiyyətlə o millət hesablaşacaq, belə qala bilməz. Artıq elə bir vəziyyətdir ki hər 10 evdən beşi, altısının evladı bu rejim tərəfindən ya asılıb, ya güllənilib, ya bir növ yəni məhv olunub. İndi elə bir vəziyyət yaranıb, elə bir durum var. Qalanlar da ağır iqtisadiyyat bir durumda, bir vəziyyətdə keçinməsi çətin, dolanması çətin, ağır bir şərait. Yəni bu bizim hər tək dəkimizi rahatsız edir, narahat edir. Dözülməz bir vəziyyət, bir durum yaranıb. Bu vəziyyətdən çıxmaq üçün yeganə yol bu rejimlə mübarizədir. Bu rejimi məcbur etmək düzgün istiqamətə məcbur etmək o pulları, o paraları aparıb terrora ayrı-ayrı ölkələrdə xərcləmə əvəzinə öz millətininə xərcləsin. Millət məcbur etməlidir ki, o pullar, o paralar çünki neftin vasitəsi ilə və ya dərherin hər hansı bir vasitə ilə məmləkətə gəlir, onların əllərindədir. Onu boş-boşuna atomad ilə, atom, atom bomba ilə yox, düzgün istiqamətə xərcləsin. Bunu millət tələb etməlidir. Bilmirəm bizim zamanımız Firotayev bir işara versə, bəli, biz o zaman e, nəzərdə tutulan vaxtımızın zamanını sona çatdır. Mən istərdim, yəni bir qədər də söhbət sizinlə aparaq, amma e, yay fəsildir e, və bilirsiniz ki, birinci Avropa oyunu ilk dəfə olaraq Azərbaycanımızın paytaxtı Bakı şəhərində e, ki, bütün dünyaya yayımlanır canlı olaraq. Orda təxminən 6000, yəni idmançı e, iştirak edir aldı ölkədən, yəni gəliblər Azərbaycandadılar və üstəgəl bəlkə yüz minlərlə, yəni dünyanın müxtəlif yerlərindən turistlər axın elib, tökülüb orada Azərbaycandadılar və bunun içində çox gözəl, yəni oyunlar gedir, yarışlar var. <coughs> Mən çox qısa da olmuş olsa, ə, ə, sizə bir bilgi təqdim edim ki, medallar barəsində, medallar haqqındaki Azərbaycanın durumu nə yerdədir və ümumiyyətlə durum Hansı yerdədir? Bəli, Rusiya yenə də birinciliyi ə, qoruyub saxlamaqla 44 qızıl medal, 23 gümüş, 19 bürünc, toplam 86, yəni 1-ci Avropa oyununun ə, medallarını İndiya qədər əldə edib, 2-ci ölkə olaraq onu təqib edən Azərbaycandır. 14 qızıl medalı var İndiya qədər, 10, yəni gümüş medal alıb, 14 bürünc, toplam 38 ə medallə ikinciliyi qoruyur, saxlayır və onu təqib edən Almaniyadır ki, 11 qızıl, 9 gümüş, 12 bürünc, toplam 32 və daha sonra Bolqarıstan və digər ölkələr ə, ki, təqib etməkdədir. Hər halda ə, ümid eləyirik ki, yəni Azərbaycanın qızları bundan sonra daha da, yəni sayıları çoxalsın ki, Azərbaycan tarixində də ilk, yəni bu hadisə olacaq ki, bu qədər Azərbaycan Avropa oyununda qızılə, yəni malik olacaq. Bu da böyük bir, bir, bir rekord qran Azərbaycan üçün rəqəmdir. 2015-ci il Bakı şəhərində baş verən birinci Avropa oyunu və bu oyunlar da sizi baş başa vuraxır. Mən hamınızı Allah'a tapşırıram. Biz növbəti gündə bəlkə bundan biraz geniş şəkildə biz həftən dördüncü günü bərabər ə gündəmdə olan məsələlərə biz toxunacağıq. Sağ-salamat qalın və həmişə hər zaman Qunas TV ilə qalın. Ki, qalın ki ta bu canlı olaraq izləyə biləsiniz. Yəni canlı olmasa da ən azından yəni bütün bu oyunları biz sizə təqdim edirik Qunas TV vasitəsilə. Hələlik sağ olun.